Salam səhifənin dəyərli izləyiciləri. Bu günləri sizə soba alarkən əsasən nələrə diqqət etmək lazımdır, o haqqda bir video çəkməyi düşünürəm. İnşallah soba alarkən əsasən sobanın iç genişliyi, içinin konveksiyon rejiminin olub-olmaması və içlərinin, dəmirlərinin, tavalarının, ümumi içinin teflon və yaxud sadə qara tavalardan olmasının işıqlandırma sistemlərinin önəmlərini açıqlayacağım. Belə deyək ki, əsasən bax, sobalarda hal-hazırda qarşımda iki soba var. Biri adi dəmir tavalardan ibarət, dəmir divarlardan ibarət olan sobamızdır. Baxırsınız, bunda adi bildiyimiz sadə qara dəmir tavadır. Digərində isə, digər sobada isə göstərəcəm. Digər sobamızda isə burada teflon tavalardan ibarətdir. Bunların önəmi nədədir? Əsasən teflon tavalarda yanma, yapışma kimi problemləri xanımlar bəziləri tefal olaraq da deyirlər. Tefal tavalarda, tefal içilikdə tefal olanda bunlar səbəb üçün yanma, yapışma, çöp atma, çürümə kimi problemlərlə rastlaşmaq olmur. Onların qarşısını alır. Digər bir özəllik sobaların işıqlandırma sistemidir. Bu sobada gördüyünüz kimi 3 yerdə işıqlandırma sistemi var. Bəzi sobalarda isə sadəcə bir yerdən işıqlandırma sistemi olur. Bu da içəridə bişirdiyiniz şirniyyatın, içəridə bişirilən hər hansı bir yeməyin rahat şəkildə görmə kimi, görməmə kimi problemlərlə qarşılaşa bilirsiniz. Digər bir əsas önəmli önəm arxada gördüyümüz o konveksiyon rejim deyirlər, fan motor deyirlər. Həmin o motorun olmasına diqqət eləmək lazımdır. Bu sobalarda əsasən konveksiyon rejiminin olması bişirilən şirniyyatların daha rahat köpməsinə, daha rahat şəkildə bişməsinə, üst və alt spirallardan istifadə edəndə ortada qalan boşluğun isinməsi üçün istifadə olunur. O konveksiyon rejiminin əsasən olması çox əhəmiyyət kəsb edir. Digər bir məsələ isə həmin sobaların içinin genişlikdir, litraj məsələsidir. Bəzi yerlərdə 62, bəzi yerlərdə 72, 75 litraj falan deyirlər. Yəni ümumi bunu özünüz də belə görə bilərsiniz. Misal üçün bu sobamızda 1, 2, 3, 4 pilləlidir. Sadəcə 4 dənə tava qoymaq mümkündür. Bu 65 litrajlıdır. Digər sobamızda isə 72 litrajlı, kənarlarında da qeyd olunduğu kimi 6 pilləlidir. 6 dənə eyni anda nəyisə yerləşdirmək mümkündür. Əsasən sobalarda diqqət olunacaq funksiyalar, diqqət olunacaq məsələlər bunlardan ibarətdir.